Azərbaycanın milli qəhrəmanı, ehtiyatda olan general-leytenant Rövşən Əkbərov həbs olunub. Bu barədə Baş Prokurorluq məlumatı təsdiqləyib. O qəsdən adam öldürməkdə ittiham olunur. İlkin istintaq dövrü üçün generalın barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. Martın 16-sında Azərbaycanın prezidenti İlham Əliyev Füzuli və Xocavənd rayonlarına səfər edib. Səfər zamanı o Füzuli Hadrut yeni avtomobil yolunun təməlini qoyub. Daha sonra prezident Hadrut qəsəbəsində olub, Azərbaycanın bayrağını qaldırıb. Səfər zamanı prezident həmçinin bu rayonun azıq mağarasına da baş çəkib. Azərbaycanda bugün koronavirus infeksiyasından 980 yeni yoluxma olub, 309 nəfər sağalıb, 12 nəfər vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb.